5-ci Ümumdünya Mədəniyyətlər Arası Dialoq Forumu çərçivəsində Nazirlər Görüşü keçirilib. Dərmi masa formatında təşkil olunan tədbir dəqiq transformativ fəaliyyət üçün mədəniyyətlər arası dialoqun səfərbər olunması mövzusuna həsr edilib. Görüşdə dünyada baş verən qarşıdurmalar, zorakılığın aradan qaldırılması, əməkdaşlığın qorunması, turizmin inkişafı və digər mühüm mövzularda çıxışlar dinlənilib. Mədəniyyət naziri Əbülfəz Qarayevin sədrliyi ilə keçirilən tədbirdə 5-ci Ümumdünya Mədəniyyətlər Arası Dialoq Forumunun tarixi əhəmiyyətindən söz açılıb. Nazir deyib ki, Ümumdünya Mədəniyyətlər Arası Dialoq Forumu BMT-nin illik hesabatında əsas platforma kimi qeyd olunub. Get-gedə forumun mövzusu xeyli dəyişib və tədbirin mövzusu mövcud dünyanın narahat edən məsələləri əhatə edir. Mən artıq ikinci dəfədir ki, bu forumda iştirak edirəm və özüm üçün çox şey götürürəm. Multikulturalizm bizim günümüzün ən vacib məsələsidir. Bu, bütün dünyanı narahat edir. İndi bütün dünya çox ayıq olmalıdır. İrkçilik, İslamın fərqli təqdim olunması, bunlar bizi narahat edir. İslam elmdir, sülh dinidir. Bu din sülh istəyir. Buna görə İslamı terrorla, radikallıqla əlaqələndirmək olmaz. Forumda bu il mən tam başqa münasibət, fərqli təşkilatçılıq gördüm. Forumun təşkilatçılığı məni valeh etdi. Bu qədər önəmli forumda beynəlxalq təşkilatların toplanması qürur vericidir. Qeyd etmək istərdim ki, BMT illi hesabatında bu foruma verdiyi önəmi vurgulayıb. Yəni, Ümumdünya Mədəniyyətlər Arası Dialoq Forumunun ən vacib platforma kimi təqdim edib. Bizim bu forum vasitəsilə 2 ildən bir görüşməyimizə baxmayaraq, hər dəfə danışdığımız, müzakirə etdiyimiz mövzuların əhəmiyyəti daha da artır və onların daha yaxşı həllərinin tapılması ilə nəticələnir.